Salam əziz izləyicilər, əziz qardaşlar, hər kəs xoş gördük. 26 avqust 2026-cı buyurun baxın əziz izləyicilər. Gördüyünüz bu maşallah olsun iki baş simental, əkiz balalıdır biri, digəri isə boğazdır, yerin üstündədir, satılır. Cüt qiymətin mal sahibi 7300 manata deyir. Tək-tək isə hər biri 3700 manatdır. Buyurun baxın əziz izləyicilər. Gördüyünüz bu birinci simental mal sahibi deyir. Əkiz doğub, ikisi də erkək baladır. Maşallah olsun balalarına da söz yoxdur. Mal sahibi deyir, kim heyvanı alsa, gördüyünüz bu balaların birini verəcəm, birini isə özümə saxlayacağam. Mal sahibi deyir, 12 litr gün ərzində süd verir. Qiymətini 3700 manata deyir. Buyurun, baxın əziz izləyicilər, gördüyünüz kimi bu da sağımıdır, sakit maldır, fağır maldır. Təzə qrup açmışam. Kim istəsə mənlə əlaqə saxlasın, qrupa qoşulun. Hər gün paylaşılan mallardan xəbərdar olun. Gördüyünüz bu ikinci mal isə, bu da mal sahibi deyir, 9 ay tamamdır. O doğumuna yəni günlər qalıb. 16-17 litr mal sahibi deyir, süd verib. Bu il də mal sahibi deyir, onu gözləyirik həmin südü. Bunun da qiyməti 3700 manatdır. Aşağı yeri var. Cüt qiyməti isə 7300 manatdır. Real alıcı olsa aşağı yeri var. Bütün rayonlara çatdırma.